Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. İdarəetmədən çıxan avtomobil ağaca çırpıldı. İki nəfər hadisə yerində keçindi. Ər 4 uşaq anası olan hamilə həyat yoldaşına 19 bıçaq zərbəsi vurdu. Hadisənin təfərrüatları operativ hissədə. Ağır vəziyyətdə əməliyyatdan sonra reanimasiya şöbəsinə yerləşdirilmiş. Məscidin həyətindən tikinti materialları uğurlandı. Hərbi xidmətdə olan övladlarının and içmə mərasiminə gedən ata və ana qəzada dünyasını dəyişdi. Masallıda avtomobildən 10.000 manatlıq qızıl ziynət əşyaları uğurlayan Saatlı rayon sakini saxlanıldı. Bakıda meyvə ilə dolu yük maşını açdı. Salyanın Noxudlu kəndində bir nəfərin ölümü, iki nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. VAZ-2106 markalı avtomobil qarşıdan gedən avtomobilə çırpılıb. Qəza nəticəsində VAZ-2106 markalı avtomobildə olan bir ailənin 3 üzvü, yardımlı rayon sakinləri 29 yaşlı Coşqun Yarıyev, onun həyat yoldaşı 28 yaşlı İntizar Bağırova və onların övladı 9 yaşlı Sadiq Yarıyev müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Xəsarət alanlar Salyan Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Bir xəstədə çanaq sümüklərinin yerini dəyişən sınırı və üz mayəsində əzilib edilmiş yaralar. Digər xəstədə isə çənə suyunun qapalı yerini dəyişən sınırı diaqnozu qoyulmuşdur. Lakin həkimlərin səyinə baxmayaraq 9 yaşlı Sadiq Sarıyevin həyatını xilas etmək mümkün olmayıb. O xəstəxanada dünyasını dəyişib, faktla bağlı araşdırma aparılır. Qaxda ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə zamanı 3 nəfər dünyasını dəyişib, 3 nəfər xəsarət alıb. Hadisə Qax-Şəki magistral yolunun rayonun Qax rayon ərazisindən keçən hissəsində baş verib. Zaqatalı istiqamətində hərəkətdə olan rayon sakininin idarə etdiyi minik avtomobili Qax rayon sakini Akif Ağayevin avtomobili ilə toqquşub. Nəticədə sürücü Akif Ağayev, onun həyat yoldaşı Leyla Ağayeva və bacısı oğlu 21 yaşlı Tural Nəzərov hadisə yerində keçiniblər. Avtomobildə olan sürücünün qızı Asiya Ağayeva, həmçinin digər avtomobildə olan Zaqatalı rayon sakinləri Sevda Mirzəyeva və Çağrı Kərimzadə aldıqları müxtəlif dərəcəli bədən xəsarətləri ilə Qax rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Onların vəziyyəti orta ağır qiymətləndirilir. Faktla bağlı araşdırmalara başlanılıb. Məlumata görə qəzada həlak olan Akif və Leyla Ağayevlər hərbi xidmətdə olan övladlarının and içmə mərasiminə gedirlərmiş. Masallıda təmir olunan məscidin həyətində olan tikinti materialları oğurlanıb, hadisə rayonun Xıl kəndində qeydə alınıb. Məscidin həyətindən bir ədəd 250 manat dəyərində elektrik təmizləyicisi, 310 manatlıq dam örtüyü, 90 manat dəyərində taxta materialları və bir ədəd 200 manatlıq dəmir hasar örtüyü naməlum şəxs və ya şəxslər tərəfindən oğurlanıb. Masallı rayon polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Musa küçə kənd sakini 43 yaşlı Ağbaba Cəfərovu şübhəli şəxs qismində saxlayıblar. İlkin dindirilmə zamanı o törətdiyi cinayət əməlini etiraf edib. Oğurlanan əşyalar maddi sübut kimi götürülüb. Ümumi dəyəri 600 manat təşkil edən tikinti materiallarının və ümumi dəyəri 250 manat təşkil edən elektrik təmizləyicisinin naməlum şəxslər tərəfindən oğurlanmasını göstərmişdir. Qeyd edək ki, Ağbaba Cəfərov əvvəllər də məhkum olunub. Hazırda cinayət işi üzrə istintaq davam etdirilir. Masallıda ağır yol nəqliyyat hadisəsi baş verib, oğlun idarə etdiyi avtomobil aşıb, ata hadisə yerində keçinib. Liman şəhər sakini 23 yaşlı Nicat Əzimlinin sükan arxasında olduğu Jiguli markalı maşın qarşıdan gələn Masallı rayon sakini 44 yaşlı Mürşüd Nəsirovun idarə etdiyi minik avtomobili ilə toqquşub. Nəticədə Nicat Əzimlinin atası 50 yaşlı Vidadə Əzimli hadisə yerində dünyasını dəyişib. Onun meydin məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Digər sərnişin mərhumun həyat yoldaşı 41 yaşlı Aynuri Əzimli isə qəzaya düşən oğlu və o biri avtomobilin sürücüsü Masallı rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Qeyd edək ki, vəfat edən sərnişin ailəsi ilə birgə əsgər övladının and içmə mərasimindən qayıdırmış faktla bağlı araşdırma aparılır.
Lənkəranda idarə etmədən çıxan maşın ağaca çırpılıb, iki nəfər hadisə yerində keçinib. Hadisə təxminən axşam saatlarında Füzuli küçəsində və insanlar arasında Qalaycılar məhəlləsi kimi tanınan ərazidə qeydə alınıb. Dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Cənub Regional Mərkəzinin xüsusi riskli xilas etmə xidmətinin əməkdaşları çağırılıb. Qəza nəticəsində deformasiyaya uğramış avtomobildən ölən və xəsarət alanlar xüsusi alət və avadanlıqların köməyi ilə çıxarılıb. Maşında olan 3 nəfərdən ikisi 23 yaşlı Kamran Babayev hadisə yerində, 20 yaşlı Amal Quliyev isə xəstəxanada dünyasını dəyişib. Maşında olan digər yaralı 23 yaşlı Aydın Bağırlı isə Lənkəran rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırmalar başlanılıb. Masallıda avtomobildən 10.000 manatlıq qızıl ziynət əşyaları uğurlanıb, dərhal araşdırmalara başlanılıb. Məlum olub ki, oğurluq hadisəsini törədən Saatlı rayon sakinidir. Bakı şəhər sakini Əfqan Quliyev Masallı rayon polis şöbəsinə ərizə ilə müraciət edərək bildirib ki, rayon ərazisində ona məxsus avtomobilindən oğurluq edilib. Naməlum şəxs maşının sahibinə məxsus ümumi vətəndaşlıq pasportu, mobil telefon aksesuarı və 10.000 manat dəyərində qızıl və gümüş əşyalar uğurlayıb. Masallı polisinin həyata keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən olunub ki, həmin uğurluq hadisəsini Saatlı rayon sakini Nurlan Səmədov törədib. Masallı rayon polis şöbəsinin əməkdaşları əvvəllər məhkum olunmuş Nurlan Səmədovu Bakı şəhərində saxlayaraq istintaqə cəlb ediblər. Hazırda fakta görə Masallı rayon polis şöbəsində cinayət işi üzrə istintaq davam etdirilir. Bakıda yüklə dolu maşın aşıb, maşında olan meyvələr ətrafa dağılıb. Nizami rayonu Rüstəm Rüstəmov və Çobanzadə küçələrinin kəsişməsində iki maşının iştirakı ilə yol nəqliyyat hadisəsi baş verib. Qəza nəticəsində Qazel markalı avtomobil aşıb və içərisindəki meyvələr ətrafa dağılıb. Qəza nəticəsində yük maşınının sürücüsü 61 yaşlı Rüstəm İmaməliyev və sərnişin 49 yaşlı Hakim Yahyayev xəsarət alıb. Onlar dərhal 3 saylı şəhər klinik xəstəxanasına çatdırılıb. Qəzaya səbəb bir müddət öncə ərazidən götürülən işıq forun olmamasıdır. Qeyd edək ki, bu işıq forun götürülməsindən bu günə qədər eyni yerdə olan 3-cü qəzadır. Hazırda qəzanın dəqiq baş vermə səbəbləri araşdırılır. Bakıda ailə münaqişəsi qanla bitib. Ər öz hamilə həyat yoldaşına 19 bıçaq zərbəsi vuraraq xəstəxanalıq edib. Ər 4 uşaq anası olan hamilə həyat yoldaşına 19 bıçaq zərbəsi vurub. Hadisə Sabunçu rayonunda baş verib. 6 aylıq hamilə olan 31 yaşlı Maştağa qəsəbə sakini Məmmədova Günay ailə münaqişəsi zəminində həyat yoldaşı tərəfindən bıçaqlanıb. O, təcili yardım maşını ilə xəstəxanaya yerləşdirilərək həkim nəzarətinə götürülüb. Günay Məmmədova hazırda 3 saylı şəhər klinik xəstəxanasındadır. Həkimlərin verdiyi məlumata görə onun vəziyyəti ağır olaraq qalır. Xəstə çox saylı bıçaq yaralanması ilə ağır vəziyyətdə əməliyyatdan sonra reanimasiya şöbəsinə yerləşdirilmiş. Hal-hazırda süni tənəffüsdən ayrılmışdır, lakin xəstənin vəziyyəti ağır olaraq qalır. Günay Məmmədovanın həyat yoldaşı doğma əmsi oğludur. Aldığımız məlumata görə Günayın həyat yoldaşı ruhi əsəb xəstəsidir. Bundan əvvəl də cütlük arasında dəfələrlə münaqişə baş verib. Hətta Günayın həyat yoldaşı tərəfindən tez-tez döyüldüyü də deyilir. Bu dəfə isə tərəflər arasında baş verən mübahisə qadının çoxsaylı bıçaq xəsarətləri alması ilə nəticələnib. Hazırda faktla bağlı araşdırma aparılır. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.